Güclü külək Göyçayda meyvə bağlarına ciddi ziyan vurub. Rayonun Məlikkənd kəndində hektarlarla alça bağında ağaclar aşıb, yetişmiş meyvələr yerə tökülərək məhv olunub. Sakinlər bildirilib ki, hər il may ayında alçanı Bakı, Sumqayıt, Gəncə və Rusiya bazarlarına apararaq satırlar, lakin karantin rejimi səbəbindən məhsulu satmaq mümkün olmayıb. Məlikkənd kəndində 100 hektardan çox alça bağında məhsulun tələf olması nəticəsində vətəndaşlara xeyli miqdarda ziyan dəyib. Vətəndaşlar aidiyyatı qurumlara müraciət edərək ağaclarda qalan meyvələrin vaxtında Bakı bazarlarına aparılarak satılması üçün yolda şərait yaradılmasını, şəxsi minik avtomobili ilə öz həyətinin meyvəsini satmaq üçün Bakıya gedən kəndliləri paytaxt bazarlarına buraxılmasını xahiş ediblər. Axşamdan belə külək əsirdi, elə də yani töhməmişdi. Səhər-səhər bir təmiz bərkitdi külək. Bunun sonra töhdü 50 ağaclar, yani meyvələrimizi. Harada iriləri varsa hamısını töküb yerə. Tökülən alçanı yani yığmaq qeyri-mümkündür, xarabdır. 80-90% yerdədir.